Salam əziz dostlar, axşamınız xeyir olsun. Və söz verdiyim kimi qalibi müəyyən etməyin vaxtıdır. Daxil olub baxırıq. Düz 157 nəfər şəxs qoşuldu bizim müsabiqəmizə. İndi isə daxil oluruq random proqramına və təsadüfi qalibimizi seçməyə. Görək kimin adı çıxacaq. Beləli 84 nömrəli iştirakçı qalibdir. Daxil olub baxırıq görək 84 nömrəli iştirakçı kimdir? Ortalarda bir yerdədir. Və əziz dostlar, bizi mütəmadi olaraq izləyin. Çünki belə yarışlarımız davam etmiş olacaq. 91 az qalıb. Deyəsən çatırıq 84-ə. Yaxşı olar ki, WhatsApp qrupumuza da qoşulasınız və oradan iştirak edəsiniz. Beləliklə, 157 nəfər arasında ən bəxtəvər qalibimiz Amin bəy oldu. Zəhmət olmasa mənim özümə də yazar və bu videonu da YouTube-da paylaşacağım. Diqqətinizə görə çox sağ olun. Bu arada yadımdan çıxmamış, onu da qeyd edeyim. Ən çox səs toplanmış qalib isə 110 xalından Umudova 204 profildir. Özünüzə yaxşı baxın dostlar, növbəti videolarda görüşənə qədər.